Salam dostlar, hər vaxtınız xeyir olsun. Bugün sizlərlə armud mürəbbəsinin hazırlama qaydasını bölüşürəm. Gördüyünüz kimi armudları fərqli üsulla olduğu kimi doğramadan hazırlamışam. İndi isə keçək hazırlama qaydasına. Armudları əvvəlcə yuyub təmizləmişəm və gördüyünüz kimi orta ölçüdə olan, çox da böyük olmayan armudlardan istifadə edirəm. Əvvəlcə armudların saplaq qismini mətbəx qayçısı ilə bir qədər qısaldıram və qabıqlarını soyuram. Qabığını soyarkən çalışın ağzı nazik olan bıçaqdan istifadə edəsiniz. Və qeyd etmək istəyirəm ki, armudları alarkən çalışın çox da dəymiş, əzilmiş armudlar olmasın. Çünki bişdiyi zaman əzilir. Ona görə də normalını qaydasında dəymiş armudlardan istifadə edin. Qabıqlarını soyub gül yerlərində gördüyünüz kimi təmizlədikdən sonra armudları rəngi qaralmasın deyə adi soyuq suyun içərisinə yığıram. Daha sonra mürəbbəni bişirmək üçün şərbət hazırlayırıq. Şərbəti hazırlamaq üçün 2 kg armuda, 2 stəkan su və 2 kg şəkər tozu əlavə edib qarışdırırıq. Şəkər tozu əriyib, üzəri gördüyünüz kimi köpükləndikdən sonra armudları içərisinə əlavə edirəm. Armudları şərbətin içərisinə əlavə edərkən 4-5 yerdən gördüyünüz kimi vilka ilə yaxşıca deşirik. Şərbət armudların içərisinə daha yaxşı girsin deyə. Bütün armudları şərbətin içərisinə əlavə edib qarışdırırıq. Daha sonra isə içərisinə 2 dilim limon əlavə edirəm. Bu da həm rənginin gözəl qalması üçün, həm də xarlama baş verməməsi üçün əlavə olunur. Mürəbbə qaynara düşdükdən sonra 2-3 dəqiqə bişirib, daha sonra isə qazın altını söndürüb, 3 saatlıq soyumağını gözləyirəm. Beləcə 3 saat soyduruq ki, mürəbbənin şirəsi armudların içərisinə daha yaxşı dolsun. 3 saat keçdikdən sonra artıq mürəbbəmiz tam soyuyub və təkrar qaynamağa qoyuruq. Mürəbbəmiz artıq qaynayır, gördüyünüz kimi üzəri köpüklənib və bütün köpükləri yığmaq lazımdır. Qeyd edim ki, qabığı soyulduğu üçün mürəbbənin üzərində o qədər də çox köpüklər olmur. Artıq 20 dəqiqədir ki, mürəbbəmiz qaynayır, rəngi bir qədər dəyişilib və daha bir 15 dəqiqədə qaynatmaq lazımdır. Və
Və sonda üzərinə yığılan köpükləri gördüyünüz kimi qabı silkələyib yığıram. Armud mürəbbəmiz artıq hazırdır. Gördüyünüz kimi armudlar olduğu kimi qalıb. Rəngi və dadı da çox gözəldir. Buyurun siz de hazırlayın. Hazırlayın, hər kəsə xoş olsun. Videonu izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Sağ olun, sağlıqla qalın.